Astara rayon sakini İmaməli Əsədullayev işsizliklə bağlı aidiyyəti qurumlara müraciət etsə də, təəssüflər olsun ki, bu məsələ hələ də öz həllini tapmamışdır. Mən İmaməli Əsədullayev, Astara rayonu Qamışubay kənd sakini, özüm 2023-cü ildə kompüterə aid bir ixtisas üzrə universitet nəzdində kollec bitirmişəm. 2024-cü ilin 4 mart tarixində iş tapmaq məqsədi ilə Astara məşğulluq filialına müraciət etmişəm və oradan qeydiyyatdan keçmişəm. Amma mənə oradan deyilib ki, sənə uyğun heç bir iş yeri yoxdur. Yəni sənə uyğun heç bir iş yoxdur. İşsizliyə görə heç bir müavinət də verə bilmərik. Get, haçan iş olsa sənə zəng eləyəcək. Bir müddət mən gözlədim, gördüm mənə zəng gəlmir. Mən getdim yenə də iş tapmaq məqsədi ilə Astara məşğulluq filialına müraciət elədim. Amma mənə oradan yenə də deyildi ki, sənə uyğun heç bir iş yeri yoxdur. Ondan sonra mən məcbur qaldım. Lənkəran Astara regional məşğulluq filialına müraciət elədim ki, mənə Astara məşğulluq filialından deyilir ki, yəni sənə uyğun iş yoxdur. Onlar da kompüterdə baxdılar, dedilər ki, düz deyiblər Astara məşğulluq filialı. Hal-hazırda sənə uyğun heç bir iş yeri yoxdur. İşsizliyə görə də heç bir müavinət verə bilmərik. Hətta Sosial Müdafiə Naziri Sahil Babayeva da müraciət elədim. Amma məktub vasitəsilə Sosial Müdafiə Naziri Sahil Babayeva da müraciət eləyib dedim ki, yəni məşğulluq filiallarına müraciət edirəm. Bir işsiz vətəndaş kimi oradan qeydiyyatda da keçmişəm. Amma mənə oradan deyilir ki, sənə uyğun heç bir iş yeri yoxdur. Dəfələrlə də bu məşğulluq filiallarına mən müraciət etmişəm, amma deyilir ki, sənə uyğun heç bir iş yeri yoxdur, işsizə görə heç bir müavinət də verə bilmərik. Sosial Müdafiə Naziri Sahil Babayeva məktubla bu barədə müraciət etdim, amma məktubun cavabı gəlmədi. Hətta dost qapısı verilişinə də bu haqda müraciət etmişəm. Onlar mənə deyiblər ki, biz maraqlanmışıq məşğulluq filialından, yəni əlaqə saxlamışıq. Onlar bizə deyiblər ki, iş yoxdur, işsizə görə heç bir müavinət də verə bilmərik. Kənddə də heç bir iş yeri yoxdur, vəziyyət pisdir. Bəs biz vətəndaş nə eləyək, necə yaşayaq, necə dolanaq, dərdimizi kimə deyək?